Sentyabrın 15-i Bakının işğalçı erməni bolşevik birləşmələrindən azad olunduğu gündür. 101 il bundan əvvəl 1918-ci il sentyabrın 15-də Azərbaycan və Türk əsgərləri Bakını bolşevik daşnaq işğalından azad edərək Azərbaycan dövlətinin tarixinə şərəfli gün yazıblar. Bununla da müstəqilliyini təmin edən Azərbaycanda ermənilərin və bolşeviklərin Bakı ətraf rayonlardakı ağalığına son qoyulub. Bu münasibətlə Azərbaycan Alpaqut Federasiyasının prezidenti Qudrət Nuriyev, Alpaqut Turan döyüş sənətinin müəllifi, Azərbaycan Döyüş Federasiyaları Assosiasiyasının baş katibi Vasif Namazov, həmçinin federasiyanın struktur heyəti və idmançıların iştirakı ilə Şəhidlər Xiyabanında Qafqaz İslam Ordusu sıralarında Azərbaycanın azadlığı uğrunda şəhid olmuş əsgərlərin xatirəsinə ucaldılmış abidə ziyarət edilib. Əvvəlcə torpaqlarımızın azadlığı uğrunda canlarını qurban vermiş qəhrəmanların xatirəsi bir dəqiqəli sükutla yad edilib, abidənin önünə gül dəstələri düzülüb. Federasiya rəhbərliyi Bakının və bütünlüklə Azərbaycanın azadlığı, xalqımızın müstəqilliyi, ölkəmizin ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş qəhrəmanların xatirəsinin həmişə xalqımız tərəfindən ehtiramla yad edildiyini, Sovet təbliğatının bütün cəhdlərinə baxmayaraq onların heç vaxt unudulmadığını diqqətə çatdırıblar. 1918-ci ildə Osmanlı dövləti dövründə Osmanlı dövlətinin hərbi naziri Ənvər Paşa idi və Ənvər Paşanın tapşırığı ilə Nuri Paşanın komandanlığı altında Qafqaz İslam Ordusu yaradıldı və 1918-ci il 15-ci sentyabrda həmən Qafqaz İslam Ordusunun köməkliyi ilə Azərbaycanın bir çox bölgələri Bakıda daxil olmaqla erməni işğalçılarından, bolşevik işğalçılarından təmizləndi. Biz də bu gün özümüzə borc bilirik ki, 1918-ci il 15 sentyabrda Azərbaycan torpaqlarında şəhid olmuş 1400-dən artıq Qafqaz İslam Ordusunun əsgərləri olan şəhidlərimizi sayğıyla yad etməyə borcluyuq və bu gün bu borcumuzu yerinə yetirmək üçün Alpaqut, Azərbaycan Alpaqut Federasiyası Turan Döyüş Sənəti kollektiv olaraq buradayıq.